Bir dakika. Bence başlayabilirim. Başlayayım. Başlayayım. Salam hörmətli hakim, dəyərli apenin komanda. Qarşınızda çıxış edir. Mən Kərimli Gülüstan, Divaz komandasından birinci spikeriyəm. Eyni zamanda ikinci spikerim Mina Talıblı. Vaxt itirmədən keçmək istəyirəm özümüzün adına. Özümüzün adı Qarabağ Qayıdış Prosesinin həyata keçirilməsində əsas rolu dövlət yoxsa cəmiyyət oynayır. Uzun müddətli həsrətdən sonra torpaqlarımızın geri qaytarılması və hal-hazırda Qarabağ Qayıdış Prosesinin gündəmdə olması bugünkü mövzumuzu kifayət qədər aktual edir. Keçək əsas anlayışlarımıza dövlət bir ölkədə və bir ərazidə siyasi baxımdan təşkilatlanmış bir millət veya Millətlər İttifaqının yaratdığı siyasi varlıq, cəmiyyət körtəbii təşkilatlanmış qeyri-dövlət strukturudur. Əsas rol oynamaq vacib faktor kimi çıxış etmək. Bugünkü meyarımız dövlət cəmiyyətin əsas dayaq hərəkət aparatıdır. Möhtərəm hakim, biz bilirik ki, dövlət cəmiyyəti təşkilatlandıran qurumdur. Yəni cəmiyyətin maraqlarını, istəklərini nəzərə alaraq dövlət qərarlar qəbul edir. Dövlət nə qədər Qarabağa cəmiyyət nə qədər Qarabağa qayıtmaq istəsə də bunun üçün tələssə də bizim nə zaman Qarabağa qayıdıb qayıtmayacağımıza qərar verən, necə qayıdacağımıza qərar verən dövlətdir. Elə məhz burdan da başa düşülür ki, dövlət əsas hərəkət verici qüvvədir və qərarları da, qanunları da dövlət qəbul edir. Keçmək istəyirəm arqumentimə. Mən öz arqumentimdə öz mövqeyimizi sizə daha da sübut edəcəm. Birinci arqumentimiz dövlət Qarabağa qayıdış prosesində cəmiyyətin sosial rifahının təmin edilməsi üçün addımlar atır. Möhtərəm hakim, biz bilirik ki, dövlət hal-hazırda Qarabağa qayıdış prosesi üçün müxtəlif tədbirlər görür. Bəs nədir bu tədbirlər? Gəlin bunlara nəzər yetirək. İlk öncə Qarabağa qayıdış prosesində cəmiyyətin sosial rifahını, oradakı həyat şəraitinin burdakından daha yaxşı üçün, ola bilməsi üçün Qarabağda cəmiyyəti işlə təmin edir, mülklə təmin edir, onlara güzəşli kreditlər, güzəşli vergilər, bu cür şəraitlər yaradır. Qarabağa qayıdış prosesində dövlətin əsas maraq dairəsi ümumiyyətlə cəmiyyətin oradakı həyat şəraitinin ləyaqətli və ən yüksək standartlara cavab verən şəkildə təmin olunmasıdır və onları gənc kadrları məsələn Qarabağda işlə təmin edir, onları işə cəlb edir. Və həmçinin hər bir fərdə ayrılıqda dəstək olur. Cəmiyyətdən toplanmış bir qrup körtəbii insan ümumi bütün cəmiyyətə yardım edə bilməz. Amma dövlət cəmiyyətin hər bir fərdinə ayrı-ayrılıqda kömək göstərə bilər. Çünki bu qədər böyük bir büdcəsi və ya bu qədər böyük imkanları yoxdur cəmiyyətin. Ancaq dövlət nəinki sadəcə Qarabağa qayıdan könüllülərə, həmçinin bütün böyük bir fərdə, hər bir fərdə ayrı-ayrılıqda kömək eləyə bilər. Fakt olaraq deyə bilərəm ki, Qarabağa qayıdış proqramı çərçivəsində 60 min insan arasında sorğu keçirilmişdir və həmçinin sahibkarlar arasında sorğu keçiriləcəkdir. Bunun səbəbi isə Qarabağa qayıdış prosesində həmin insanların işlə təmin edilməsi, onlara maddi yardımı göstərilməsidir. Və bundan əlavə Qarabağa qayıdan hər bir vətəndaş üçün yüksək həyat standartlarının təmin edilməsi də dövlət tərəfindən həyata keçirilir və baxın möhtərəm hakim, cəmiyyət burada artıq öz həyatını qurur və o düşünür ki, Qarabağa qayıtsa burdakından daha bir həyat olacaq və o dövlətinə inanır ki, həqiqətən də Qarabağa qayıtsa dövlət ona bu imkanı yaradacaq. Bütün bu saydığım tədbirləri cəmiyyət öz başına edə bilər, xeyr, edə bilməz. Bütün bu saydığım tədbirləri edə biləcək yeganə qurum dövlətdir və buradan da başa düşülür ki, dövlətin rolu əsasdır. Dövlətin dəstəyi olmadan cəmiyyət orada öz həyatını sıfırdan qurmalı olacaq və sıfırdan bir həyat qurmaq da asan proses deyil. Buna görə də o görəcək ki, orada həyatını qura bilmir və geri qayıtmalı olacaq və bununla da Qarabağa qayıdış prosesi tamamlanmamış olacaq. Əgər də dövlət cəmiyyətə dəstək göstərməsə, bu şəraiti yaratmaq olsa, cəmiyyət orada yaşaya bilməyib geri qayıdacaq. Həm də ancaq dövlət insanları hər cür imkanla orada təmin edir. Həm də ora qayıtmaq üçün insanlarda həvəs maraq yaradır. Dövlət cəmiyyəti Qarabağa yönəldən qurumdur. Cəmiyyətin Qarabağa yönəlməsinə ən əsas səbəblərdən biri də həvəsdir. Baxın, möhtərəm hakim, sizin daha aydın zəhmət üçün belə bir şeyə baxaq ki, əgər cəmiyyətin hər hansısa bir üzvü olan vətəndaş Qarabağa niyə qayıtmaq istəyir? Oradakı həyatının bəlkə də burdakından daha yaxşı olacağını düşünür. Burada işi yoxdursa, orada işlə təmin olacağına inanır. Və burada ona bu inamı yaradan, ona bu inamı verən kimdir? Dövlətdir. Və burada da görürük ki, dövlət əsas hərəkət verici qurumdur və dövlət cəmiyyəti Qarabağa yönəldir. Və onun etdikləri də cəmiyyətin bunu düşünməsinə təminat verir. Keçək ikinci arqumentimizə. Dövlət Qarabağın yenidirçəlilməsi üçün quruculuq işləri görür. Möhtərəm hakim, dövlətin cəmiyyətin Qarabağa qayıtması prosesinin atdığı addımlardan biri də quruculuq tədbirlərinin görülməsidir. Azərbaycanın iqtisadi potensialı həmin azad edilmiş ərazilərdə iri miqyaslı quruculuq işlərinin həyata keçirilməsi üçün bütün imkanlar bu Azərbaycanlı yurdlardan qayıtmalarla üzləşə biləcəkləri bütün problemlərin ən başından həll olunması deməkdir. Və bunu deyə bilərəm ki, müvafiq dövlət qurumları tərəfindən həyata keçirilmiş və planlaşdırılma üçün
prioritet layihələr, o cümlədən telekommunikasiya, dəmir və avtomobil yollarının tikintisi və s. bunların hamısı dövlət tərəfindən həyata keçirilir. Həmçinin bunu da deyim ki, prezident administrasiyasında işğaldan azad edilmiş torpaqlarda aparılan işlərlə bağlı qərargah yaradılıb. Füzuli Şuşa yolunun inşası, Tərtərdən Suqovuşana gedən yolun bərpası və digər iki böyük aeroportun artıq inşasının planının hazırlanması və s. dövlətin edə biləcəyi işlərdir. Və bütün bu infrastrukturların qurulması, abadlıqların aparılması da dövlətin gücü, imkanı vardır. Fakt olaraq Praktikada Ağdam Dəmir yolunun xəttinin layihələndirilməsi və tikintisi ilə bağlı tədbirlər haqqında 24 noyabr 2020-ci il sərəncamı ilə uzunluğu 45 kilometr olan bir dəmir yolu xətti çəkilmişdir. Və burada da görürük ki, bütün bu imkana sahib olan dövlətdir. Cəmiyyət özü öz başına bu qədər böyük büdcə qoyub, bu qədər böyük layihələr həyata keçirə bilməz. Keçək üçüncü arqumentimə, böyük dövlət böyük Qarabağa qayıdış prosesi üçün böyük maliyyə vəsait ayırır. Deməli, möhtərəm hakim, biz bilirik ki, Qarabağa qayıdış prosesi hər məsələyə, bütün məsələlərə kompleks yanaşma tələb edir. Və bu da məlumdur ki, bunun üçün də böyük vəsait lazımdır. Və dövlət də Qarabağ qayıdış prosesi üçün böyük vəsait 2.2 milyard dəyərində bir vəsait ayırır. Həmçinin böyük qayıdışın təmin edilməsi üçün şəhər və kəndlərin bərpası, yenidən qurulması, həmin ərazilərdə müasir infrastrukturun yaradılması üçün bu qədər böyük vəsait ayrılıb. Bununla yanaşı Bakı dəmir yolunun inşası üçün də 5 milyon manat ayrılıb. İnfrastrukturun yaradılması üçün 10 milyard manata yaxın bir vəsait ayrılıb. Möhtərəm hakim, cəmiyyətin gəlin reallıqdan danışaq ki, cəmiyyətin bir fərdi bu qədər böyük vəsaitə ayıra bilməz. Həmçinin bununla yanaşı həmin ərazilərdə minalanmış ərazilərin minalardan təmizlənməsi üçün xaricdən mütəxəssis gətirilməlidir ki, bu da vəsait tələb eləyir. Və bütün bunları cəmiyyət özü tək başına edə bilməz. Cəmiyyət bu qədər vəsaiti ayıra biləcək, qərarları qəbul edə biləcək yeganə qurumdur. Və meyarımıza qeyd etdiyimiz kimi, dövlət əsas hərəkət verici qurumdur və cəmiyyətin əsas dayaq hərəkət aparatıdır. Və buradan da bizə aydın olur ki, dövlət olmasa cəmiyyət Qarabağa qayıdış prosesini tamamlaya bilməz. Və son olaraq, sonluğunda da demək istəyirəm ki, mən bugün sizə tamamilə reallıqdan danışdım, möhtərəm hakim və dəyərli apenent. Və apenentimə demək istəyirəm ki, sizin reallıqları inkar etməklə reallıqların gerçəkliyindən heç bir qram belə azaltmış olmursunuz. Ona görə gəlin reallıqları inkar etməyək. Məni dinlədiyiniz üçün təşəkkür edirəm. Yox, sağ ol Gülüşdən. Mən vaxtı yazırdım. Səndə çatda görünürdü vaxt? Bəli, görünürdü. Aydın. Amma son bir anı görmədim əslində. Çarpa suallar üçün neçə dəqiqə vaxt götürürsünüz inkar komanda? 2 dəqiqə. 2 dəqiqə. Bəli. Buyurun. Aytan xanım, biz hazırıq çarpa suallarına. Buyurun, sizin 3 dəqiqə vaxtınız başladı. Salam, hörmətli hakimlər və əziz apenin komanda. Deməli, birinci sualım belədir. Dövlət bu saydığınız kim üçün eləyir? Hörmətli apenin. Dövlət saydıqlarımı dediyim kimi, dövlət cəmiyyətinin rifahını düşünərək, cəmiyyətinin daha yaxşı yaşamasını düşünərək edir. Deməli, burada görürük ki, əsas amil cəmiyyətdir və digər bir, deməli, bu böyük tədbirləri keçirməkdə məqsəd nədir? Böyük burada tədbirlər dedik.
dövlətin rolu? Böyük tədbirləri keçirməkdə cəmiyyət nədir? Cəmiyyət isə böyük tədbirlər keçirir. Bu tədbirlər keçirməkdə məqsəd nədir? Dedim axı, cəmiyyətinin rifahını, cəmiyyətinin rifahını, yaxşılığını, yüksək standartlara cavab verən bir həyat tərzinin olması üçündür. Və burada da görürük ki, əgər... Bəli. Aha, bir də minalar vurğuladınız. Şimdi mən cəmiyyətin üzvü olaraq orada mina təmizləyə bilərəm. Yəni, bu minanı kim eləməlidir? Bəli, əziz apanet, görsünüz, özünüz də deyirsiniz ki, siz özünüz təmizləyə bilməzsiniz. Bunun üçün dövlətin ayırdığı qurum lazımdır. Dövlət buna təşəbbüs göstərməlidir. Deməli, burada siz, biz əsas qayda düşünən öhdəlikləri səhv salırıq. Bu dövlətin öhdəliyidir, bunu dövlət eləməlidir. Mən deməsin özü olaraq, yəni burada gedib mina təmizləyə bilərəm, amma bu dövlətin öhdəliyidir. Biz burada Qarabağ əsas qayda düşünən bu mina təmizləməyi bir arqument gətirməyi özü də yəni qəbul edilməzdir. Amma Əziz Əfəndi, sizə belə bir şey deyə bilərəm ki, bayaq öz arqumentində dedim axı, dövlət həmin o minaların təmizlənməsi və s. üçün xaricdən mütəxəssis gətirir və böyük miqdarda vəsait ayırır. Məsələn, 2,2 milyard vəsait ayırmazdı, 1 milyard vəsait. Amma dövlət orada həyatı, sadəcə yaşam həyatını qurmağa çalışmır, ən yaxşı şəkildə yaşamı təmin etməyə çalışır. Ona görə də ən yüksək standartlara cavab verən həyatı qurmağa çalışır və bu onun öhdəliyi deyil əslində, bunu etməyə də bilər, amma edir, yəni yaxşı yaşamı təmin etmək üçün edir. Dövlət bunu da cəmiyyət üçün edir. Gəlin bunu qəbul edək ki, burada əsas bizim məqsədimiz kimdir? Cəmiyyətdir. Dövlətin də əsas fokuslandığı nöqtə cəmiyyətdir. Bəli, mən bunu qəbul edirəm ki, dövlət cəmiyyət. Mən onsuz da bunu bayaqdan arqumentində deyirəm ki, dövlət cəmiyyətini düşünərək atır bu addımları. Amma gəlin siz qəbul edin ki, cəmiyyət özü istəsə, özü üçün orada çox yaxşı bir, yüksək standartlara, yüksək müasir infrastrukturlara cavab verən bir həyatı qura bilməz. Nəyə görə? Çünki gəlin qəbul edək ki, tək bir fərdin bir dövlət büdcəsi qədər büdcəsi yoxdur. Və buna görə də dövlətin büdcəsi, dövlətin qoyduğu, ora qoyduğu maliyyə vəsaiti, xaricdən gətirdiyi mütəxəssislər deməyə əsas verir ki, dövlət burada Qarabağ qədik vəsəsində əsas rol oynayır, əsas faktordur. Təşəkkür edirəm, Əzlaq bəni. Bu qədər biz bu suallarımız. Buyurun. İnkar komanda çıxışı hazırlaşmaq üçün vaxt götürəcəksiniz? Xeyr. Buyurun, sizin çıxış üçün 6 dəqiqə vaxtınız başladı. Sağ olun, hürmətli hakimlər. Eyni zamanda təyim ki, bir əziz apanent komanda və dəyərli auditoriya qarşınızda çıxış edir. Xarı Bülbül komandasının birinci spikeri mən Günəş Şirinli və komanda yoldaşım Nuraniyə Qasımovadır. Bugün biz Qarabağa qayıdış prosesində cəmiyyət yoxsa dövlət əsas rol oynayır adlı mövzuda debat aparırıq və komanda olaraq mövzuya inkar mövqədən yanaşaraq cəmiyyəti təmsil edirik. Başlayaq aktuallıqdan. 30 ilə yaxın idi ki, artıq biz öz dədə-baba torpaqlarımızdan didərgin düşmüşdük və 27 sentyabr 2020-ci il tarixində başlanan müharibə nəticəsində 44 günlük müharibə nəticəsində Cənab Ali Başkomandan İlham Əliyevin başçılığı altında müzəffər ordumuz şanlı qələbə qazandı və bunun nəticəsində biz artıq Qarabağa qayıdış prosesindən danışa bilirik. Keçək apponentin əsas anlayışlarına. Demək olar ki, yenilik təşkil edir, lakin burada belə bir ifadə işlətdilər ki, cəmiyyət kürtəbi xarakter daşıyır. Əziz apponent, onu demək istəyərdim ki, bir nəfərə görə cəmiyyəti kürtəbi adlandırmaq doğru deyildir. Keçək öz anlayışlarımıza. Qarabağa qayıdış prosesi 30 il həsrət qaldığımız əzəli dədə-baba torpaqlarımıza yenidən qovuşma mərhələsi. Əsas rol, deməli, Qarabağa qayıdış prosesində cəmiyyətin tutduğu vacib mövqe nəzərdə tutulur. Dövlət öz sərhədləri daxilində cəmiyyətin arzularını reallaşdıran qurumdur. Eyni zamanda onu qeyd etmək istəyərdim ki, cəmiyyət isə insanların ortaq maraqları, dəyərləri, məqsədləri əsasında birləşmiş formalarının məcmusudur. Və cəmiyyət bir tərəfdən ictimai quruluş, digər tərəfdən isə ölkə region deməkdir. Hansı ki, mürəkkəb inkişaf edən bir sistemdir. Cəmiyyətin inkişafı davamlı prosesdir. Və insan amilinin, insan birliklərinin rolunun artması, onun sosial fəaliyyətinin zənginləşməsi, ictimai şuurun yüksəlməsi ilə əlaqədardır. Apponentin meyarı ondan ibarət idi ki, əsas hərəkət dayaq aparatıdır dövlət. Onu qeyd etmək istəyərdim ki, burada qanunlar deyir. Qanunlar hansı kimə görə yaradılır? Bu qanunlar nəyə görə təsdiq olunur? Kimin istəyi, kimin arzusu nəticəsində təsdiq olunur? Əlbəttə ki, cəmiyyəti burada əsas götürüb onlar belə bir qanunlar qəbul edirlər. Keçmək istəyərdim ki, öz meyarımıza el bir olsa dağ oynadar yerindən. Bəli, cəmiyyət dövlətin göstəricisidir. Gücü cəmiyyətə sahib bir dövlət hər zaman inkişaf edir. Uşaq necə ki uşaq necə ki evin güzgüsüdür, cəmiyyət də dövlətin güzgüsüdür. Və burada qeyd etmək istəyərdik ki, gücü cəmiyyətə sahib dövlət qarşısında heç nə dura bilməz. Arqumentimizi səsləndirmək istəyərdim ki, cəmiyyət dövləti istiqamətləndirən əsas faktordur. Bəli, bir balaca əvvələ qayıdacağam. Bugün qarşı bizdə
qaydışdan danışırıqsa, deməli biz qaydışa səbəb olan mövzulardan birinə toxunmaq lazımdır ki, hansı ki 12 iyul 2020-ci il tarixində Tovuş mərzi və Tovuz deməli rayonu ərazilərində baş tutan müharibə oldu ki, bu Azərbaycan xalqının son nöqtəsi oldu. Xalqın ayağa qalxması 2-ci Qarabağ müharibəsinin başlamasının ən başlıca faktorlarından biri hesab olundu. Hansı ki, dövlət arxasındakı olan güclü xalqa inanıb bu döyüşə hazır bir vəziyyətdə oldu. Və bunu da qeyd etmək istəyərdim ki, düşünək ki, bizim ölkədə də cəmiyyəti, bizim cəmiyyətdə də Günelde internet problemi yaşanır yoksa siz de mənim için. Cənab İlham sizde yetişen gençler hesabına elde olunmuştur. Günel, sizde internet problemi yarandı. Mən sizin vaxtınızı saxladım. Zəhmət olmasa haradasa 4-5 cümlə əvvələ qaydın. Çünki rekorda düşmədi danışıqlarınız. Sizde internet problemi var Güney. Aha. Hardım. Aha, yaxşı. Sizin internetiniz yenə zəifdir, amma bəlkə limitsiz götürüb qoşulasınız. Günel, bəlkə kameranızı bağlayıb danışasınız. İnternet bəlkə faydası olar. Kızlar, mənə eşidirsiniz? Gülüsman səsim gəlir? Bəli, bəli, gəldi. Gəl, Günel'de problem var. Günel'in komanda yoldaşı Nuranədir. Nuranə zəhmət olmasa Günel'ə yaz, dənə limitsiz götürcüm, mən onun vaxtını sağlatmışam, rahat olmasın. Elə qoşul. Aha, bəli, bəli, yazmışam. İndi yəqin tək götürüb gələcək.
Günel, son bir dəqiqəni təzədən danışa bilərsiniz, amma birinci yoxlayaq, görək sizin səsiniz gəlir yenidən, yoxsa yox. İşidirsiniz Aytan xanım mənim. Bəli, bəli, indi səsiniz gəlir. İndi bu son bir dəqiqədə danışıqlarınız var, təqzi bir də 5-6 cümlə. Onları təzədən danışın, çünki oralar düşməmişdi, yəni 30 saniyə mi, bir dəqiqə mi, belə bir vaxt. Mən sizin vaxtınızı saxlatmışam. Öz argumentimi demişdim Aytan xanım. Nurani yadına gəlir haradaydı? Ya sənin qeydlərini aparan səhv eləmirəmsə Min olmalıdır, Gülistan olmalıdır. Gülistan haradaydı? Argumentinə hələ başlamamışdı. Argumentini desə yaxşı olardı. Aha, yaxşı. Bilirsən hardan Tovuz hadisələrindən başladı, ne müharibə necə başladı? Oradan başa danış. Aha, yaxşı. Başlayayım Aytan xanım. Əgər sənin üçün problem yaranacaqsa, başdan da başlaya bilərsən. Əgər çaşacaqsansa. Yox, yox, çaşmıram. Aydındır, onu mən sənin vaxtını saxlatmışam, başladım. Aha. Deməli, öz argumentimizi səsləndirmək istəyərdim. Cəmiyyət dövləti istiqamətləndirən əsas faktordur. Bir balaca əvvələ qaydacağım. 12 iyul 2020-ci il tarixində Tavuş mərzi və Tovuz rayonu ərazilərində əraziləri boyunca döyüşlər getmişdir və bu döyüşlərdən sonra xalqın ayağa qalxması 2-ci Qarabağ müharibəsinin başlamasının əsas faktorlarından biri hesab olunur. Dövlət arxasında cəmiyyətə gücü cəmiyyətə güvənməsə belə bir döyüşlərə də girə bilməzdir. Düşünək ki, bizim də cəmiyyətimizdə daim vətəndaş müharibələri gedir. Hansı ki, vətəndaş müharibələri nədir? Ölkə daxilində qruplar arasında baş verəndə əhalinin əksər hissəsini əhatə edən müharibədir ki, bu da bir dövlətin, düşünün ki, bir dövlətin daxilində müharibələr gedir və bunun da nəticəsində başqa bir dövlətlə müharibə aparır. Burada biz qələbədən danışa bilmərik. Deməli, oponentin bir argumenti vardır ki, dövlət cəmiyyətin rifahının yaxşılaşdırılması üçün deməli, yaxşılaşdıran qurumdur. Burada onsuz da oponent özü qeyd eləyib ki, dövlət cəmiyyətin rifahının yaxşılaşdırılması. Yəni, əsas faktor kimi burada cəmiyyətə görə hərəkət edir. Biz burada, deməli, cəmiyyətin dövləti istiqamətləndirən əsas faktordur dedikdə, biz orada onu qeyd etmək istəyərdik ki, dövlət orada yaratdığı şəraitdən asılı olmayaraq qaydış könüllü xarakter daşıyır. Çünki biz demokratik bir respublikada yaşayırıq və cəmiyyətin iştirakı, marağı olmasa, biz orada qaydış prosesindən danışa bilmərik. Oradakı həyatı da canlandıran, oradakı həyatı can verən, həyatı canlandıracaq cəmiyyətdir. Orada adət ənənələrimizi yenidən qaytaracaq olan bizim insanlardır. Hansı ki, belə bir sorğuları nəzərinizə çatdırmaq istəyərdim ki, Ad Universiteti, İqtisad Universiteti böyük qaydışla bağlı sorğular aparmışdır ki, bərpa və yenidən qurma işləri prosesi zamanı məcburi köçkünlərin ora qaytarılması zamanı onların istək və arzuları nəzərə alınmalıdır. Eyni deməli sorğulardan biri də Sosial Tədqiqatlar Mərkəzi tərəfindən apardığı sosial deməli sorğu hesabatıdır ki, 9-13 oktyabr 2020-ci il tarixində Qoba qəsəbəsi 464 məcburi köçkün tərəfindən aparılan sorğu olmuşdur ki, gənc respondentlərin 96%-nin qayıtmağı planlaşdırılır. Bəli, burada da görünür ki, gənc respondentlər Qarabağı görməyiblər, amma onlara aşılanan vətən sevgisi bunun qarşısını alır. Yəni, ora qayıtmaq, hər hansısa bir bayaqları argument, bir fikir bildirdi. Onu təksib etmək istəyərdim ki, oponent komanda dövlət cəmiyyəti Qarabağa yönləndirən qurum deyildir. Dövlət cəmiyyətə sadəcə orada şərait yarada bilər. Onsuz da 30 ilə yaxın idi ki, Azərbaycan xalqı Qarabağa qayıtmaq üçün can atırdı. İşlə təmin olunması, onun onlara yaxşı həyatın göstərilməsi. Bu demək deyil ki, onlar orada gedib yaxşı həyat istədikləri üçün ora qayıtmaq istəyirlər. Burada vətən sevgisi əsas rol oynayır. Və sonda onu qeyd etmək istərdim ki, deməli, Azərbaycan Respublikası Ümumilli Lider Heydər Əliyevin qeyd etdiyi kimi, dövlət xalq dövlət üçün yox, dövlət xalq üçün olmalıdır. Beləliklə, burdan belə bir nəticə gəlmək olar ki, Qarabağa qayıdış prosesində əsas rolu cəmiyyət oynayır. Nə qədər də dövlət orada qrup yaratmaq istəsə belə, xalqın könüllülüyü, xalqda olan istək olmasa, Qarabağa qayıdış prosesindən danışa bilmərik. Qarşınızda çıxış etdi Xarı Bülbül komandasının birinci spikeri, mən Günel Şirinli. Təşəkkür edirəm. Təşəkkür edirəm, Günel. Təsdiq komanda çarpa sualları vaxt götürürsünüz hazırlaşmağa. Bəli, 30 saniyə. Aydındır, vaxtınız başlayın. Qızlar, istəsəz deyin, sizi ayrı otağa salın, kimin ehtiyacı olsa.
Vaxt. Buyurun. Hörmətli hakim, timekeeper və apponent komanda hamınızı salamlayıram. Əgər apponent komanda hazırdırsa, suallarımı vermək istəyirəm. Apponent hazırsınız? Bəli, bəli. İlk öncə sizi salamlayıram və birinci sualımı sizə vermək istəyirəm. Apponent, qanun nə deməkdir? Qanun? Bəli. Qanun nə deməkdir? Dövlət tərəfindən qəbul olmuş nizamnamə, sərəncamlar, bunlar hamısı qanun adlanır. Və bunu qəbul edirsiniz ki, dövlət tərəfindən qəbul olunur? Dövlət kimə əsasən qəbul olunur? Deməli, dövlət əsasında burada əgər qəbul edirsinizsə. Dövlət əlbəttə ki, öz rifahını düşünərək bunu eləyə bilməz. Dövlət cəmiyyətini düşünərək həmin qanunları həyata keçirir. Bugün tutaq ki, belə bir şey deyə bilərəm ki, bugün məcburi köçkünlər... Məcburi çox sağ olun, təşəkkürlər. Apponent, ölkədə qanunları kim qəbul edir? Dövlətin qanunu qəbul etməsi onun öhdəliyidir. Cəmiyyət necə bir yəni, qanunları qəbul edə bilər? Rifahını düşünərək əlavə qanunlar qəbul edir, bu onun öhdəliyi deyil. Cəmiyyəti düşünərək onu qəbul edir. Dövlət burada da görürük ki, dövlətin rolu daha əsasdır. Təşəkkür edirəm. Növbəti sual. Əgər cəmiyyət istəməsə, həvəsə olmasa, Qarabağa qayıtmaya bilər. 30 ildir yurt həsrəti çəkən cəmiyyət necə Qarabağa qayıtmaq istəməyə bilər? Biz belə bir şey demədik ki, Qarabağa istəməsək, könüllü xarakter daşıyır demişik. Biz burada gənclərə... Dediniz ki, həvəsli olmalıdır, həvəs yaratmalıdır. Qarabağa qayıdış prosesi könüllü xarakter daşıyır. Çünki gənclər, 25 ildir mən Bakıdayam, 25 ildə mən Qarabağ görməmişəm. Valideynlərimin aşıladığı sevgi nəticəsində məndə Qarabağ sevgisi yaradır. Ha, bu həvəsi dövlət yaradırdı onlara, düz deyil. Hayır, dövlət yaratmır. Dövlət İşlə onlar... təmin edir, mülkünə təmin edir. Dövlət bizə orada sadəcə olaraq torpaq sahəsi versə belə, biz orada gedib 25 ildir, 30 ildir burada əldə etdiyimiz belə deyək, maddiyyat hesabına biz orada gedib... Hani siz daha yaxşı yaşamaq istəmərsiniz, bu daha yaxşı şərtlər altında yaşamaq istəmərsiniz? Mənim hal-hazırda dövlət vətən sevgim yaxşı yaşamağı üstələyir. Təşəkkür edirəm. Buyurun. Apponent, mən bugün Qarabağ torpaqlarına qayıdıb, orada elə günü bugündən yaşamaq istəsəm, minalı əraziyə gedə bilərəmmi? Özümü təhlükəyə atmış hesab olunmaram. Minalı ərazilərə getmək, minalı əraziləri təmizləmək dövlətin öhdəliyidir. Çünki dövlət hər bir regionun təhlükəsizliyini həyata keçirməlidir. Onda biz də heç bir sərhəd qoymayaq. Bu dövlətin öhdəliyi deyil. Döyüşlər həyata keçirməyək, biz onda sərhədlərimizi qoymayaq, açıq sərhəd olsun, dövlətin heç ortaqda olmaz. Xaricdən mütəxəssislər gətirməlidir və bunun üçün mina təmizləməsi və bunun üçün vəsaiti dövlət təmin edir də. Dövlət təmin etməlidir, bu onun öhdəliyidir. Təşəkkür edirəm. Tovuz döyüşləri nə zaman baş verib? Hörmətli spiker, çıxış üçün nə qədər vaxt götürürsünüz və yaxud hazırlaşmağa çıxışa yəni? Gülistan, nə qədər vaxt götürürsünüz? 3 dəqiqə zəhmət olun. 3 dəqiqə. Aydındır.
Vaxt. Vaxt kızlar, vaxt. Salam. Sizin çıxış üçün 6 dəqiqənizi başladırım. Aha, hörmətli hakim, dəyərli auditoriya, timekeeper, Apennin komanda, bir sözlə hamınızı salamlayıram. Qarşınıza çıxış edir Divas komandasının ikinci spikeri Mina Talıblı. Mən istəyirəm Apennin komandanın əsas anlayışına münasibət bildirim. Apennin dedi ki, cəmiyyət bir toplumdur, yalnız bir nəfər deyil. Ona görə də cəmiyyətin bir toplum halına dövlət tərəfindən idarə olmağa ehtiyacı var. Meyara münasibətdə oponent dedi ki, el bir olsa dağ oynadar yerində. Elin bir olması üçün buna dövlət şərait yaradır. Cəmiyyət, hörmətli hakim, oponent dedi ki, cəmiyyət əsas rol oynayır. İndi isə gəlmək sizə göstərib ki, dövlət niyə əsasdır? Cəmiyyət nə qədər nə isə istəyir istəsin, dövlət şərait yaratmalıdır. Nə vaxt necə qayıtmağımıza qərar verən qurum var, hansı ki o da dövlətdir. Dövlətin səlahiyyəti daha çoxdur. Buna görə də qayıdışa dövlət əsas rol oynayır. Dövlət Qarabağa qayıdan vətəndaşların maddi rifahını yaxşılaşdıra bilər. Buna misal olaraq deyə bilərəm ki, sərfəli kreditlər, bir sıra güzəştlər və ən əsas məsələ işlə təmin edə bilər ki, hansı ki bunlar insanların tez bir zamanda doğma torpaqlarına köçüb öz yaşayışlarının qurması üçün böyük dəstək hesab edilə bilər. Dövlət bunu edə bilən tək qurumdur. Dövlət ora cəmiyyətin köçməyə, yaşamağı üçün maraq yaradır. Möhtərəm hakim, oponent deyir ki, cəmiyyətin həvəsi istəyi daha əsasdır. Amma dövlət cəmiyyəti həvəsləndirməsə, cəmiyyət hadisinin ruhludur, həvəslidir. Cəmiyyət ora köçmək istəyə bilər. Ancaq yaşayış səviyyəsinin olmadığını, şəraitin yaşanmalı olmadığını anlayacaqlar. Dövlət eyni zamanda insanların layiqli yaşayış standartları üçün təhlükəsizliyini təmin etməlidir və edir. Bunun üçün də uzun proses olan minalardan təmizləməsi ilə bağlı işlər görür. Apanet dedi ki, dövlət cəmiyyəti istiqamətləndirir. Biz buna bir şey demirik. Dövlət cəmiyyətin istəklərini nəzərə alaraq hərəkət edir. Vətən müharibəsində qazandığımız şanlı qələbədən sonra regionda başlanmış geniş miqyaslı yenidən qurma işləri göstərir ki, dövlətimiz qarşısına qoyduğu bu məqsəddə layiqincə yerinə yetirəcək. Təbii ki, bununla yanaşı azad edilən ərazilərdə təhlükəsizliyin təmin olunması başlıca məsələlərdəndir. Fondların maliyyə dəstəyi dövlətsiz mümkün deyil. Dövlətin başçılığı altında baş verir. Cəmiyyət plansızdır və onların kör təbii istəkləri dövlətə problem yaradır. Bunun nəticəsidir ki, qadağan olmuş ərazilərə keçən 100-ə yaxın mülki vətəndaş minaya düşərək yaralanıb və həlak olub. Cəmiyyətə nəzarət edən dövlətdir və çərçivə daxilində olan istəkləri də həyata keçirən dövlətdir. Argumentlərimizdən istifadə edərək mövqeyimizi möhkəmləndirirəm. Cəmiyyət plansız və kör təbii istəklər toplusudur. Onların kör təbii istəkləri dövlətə problem yaradır və qayıdış prosesini rəngidir. Cəmiyyətə nəzarət edən dövlətdir, mövcud sərhədlər daxilində istəkləri də həyata keçirən dövlətdir. Buna görə də dövlətin rolu böyükdür. Çıxışımı yeni faktlarla davam etdirirəm. Faktlar buna əsas verir ki, dövlət büdcəsinin qarşısına duran prioritet məsələlərdən biri də Qarabağın yenidən qurulması və bərpasıdır. Bunun üçün dövlət büdcəsindən 22 milyard vəsait ayrılıb, burada əsasən əhali məskunlaşması və infrastrukturun qurulması yer alır. İlkin sosial-iqtisadi inkişafın vacibliyi post-konflikt dövründə insanları mərhələli şəkildə köçürməsinə və yardım asılılığından qısa zamanda azad olunmasına gətirib çıxardır. Belə halda isə təhsil, səhiyyə və telekommunikasiya obyektlərinin koordinasiyalı bərpası insanların adaptasiya prosesini sürətləndirir. Paralel şəkildə kiçik və orta bizneslərin dəstəklənməsi bilavasitə ev təsərrüfatlarının inkişafına səbəb olan təşəbbüslərin artması məqsədə uyğundur. Bundan əlavə iqtisadi canlanmaya töhfə verəcək bank və turizm sektorunda da xüsusi diqqət göstərilməsi mümkün önəm daşıyır. İndi isə keçirəm oyun analizinə. Mən sual verdim ki, qanunları kim qəbul edir və bir sualım və oponent mənlə razılaşdı. Oponent komanda öz mövqeyinə inanmadığını və araşdırmasının zəif olmasını göstərir. Sadəcə mövqeyi bərpa etmək üçün cəmiyyətdən danışdı və reallığı əks etdirmədi. Çünki bilir ki, dövlət əsas rol oynayır. Diqqətiniz üçün təşəkkürlərimi bildirəm. Sonda isə bildirmək istəyirəm ki, hörmətli hakim, nəhənglər kimi əsərlər buraxmaq üçün qarışqalar kimi işləmək lazımdır. Bu aspektdən baxsaq, dirçəliş məsələsi nə qədər ağır məsələ olsa da dövlətin qətiyyəti sayəsində qısa müddətdə həll olunacağına ümid edirəm. Təşəkkürlər. Təşəkkür edirik, Mina.
İnkar komanda hazırlaşmaq üçün nə qədər vaxt götürürsünüz? 3 dəqiqə. Buyurun. Vaxt. Vaxt. Bəli. Hörmətli spiker, sizin çıxış üçün 6 dəqiqə vaxtınız başladı. Salam, hörmətli hakimlər, əziz APN komanda və möhtəşəm auditoriya. Qarşınıza çıxış edir Xarib Bıl komandasının ikinci spiker Qasım və Nurayinə və mən APN komandanın argumentlərini təqdim etmək istəyirəm. Deməli, burada vurğuladı ki, dövlət tədbirlər silsiləsi həyata keçirir və bu tədbirlər silsiləsini həyata keçirsin. Bunu dəyərləndirən kim olacaq? Cəmiyyət olacaq. Digər bir məsələ isə dəyərli APN vurğuladı ki, orada fondlar yaradılar. O fondlar dövlətə rəsmiləşdirir. O fondları cəmiyyətin istəkləri əsasında yaradılar. Cəmiyyət bu deməli tələb eləməsə dövlət hansı fonddan yarada bilər? Biz demokratik bir ölkəyik və dövlət məcburi olaraq fond yarada bilməz ki, görsən bura maliyyə ödəməlisən. Bunu cəmiyyət istəyir. Cəmiyyətin istəkləri əsasında yaşad fondu yarandı. Niyə yarandı? Çünki dövlət cəmiyyət öz dövlətinə yardım eləmək istəyirdi. Öz qazilərini, öz şəhadə ailələrini demək istəyir ki, biz sizi unutmamışdıq. Digər bir məsələ isə turizmin bərpasından danışar. Hörmətli hakim, sizin diqqətinizə çatdırmaq istəyirəm ki, həmişə biz turizm məsələsi bizim ən inkişafımız nədə olmuşdur? Həm ki, Azərbaycana başa gələn turistlər vurğulur ki, biz Azərbaycana gələndə heç vaxt özümüzü yad bir ölkədə kimi hiss eləmirik. Çünki Azərbaycan xalqı çox səmimidir, çox sirri, çox mehribandır. Və təsəvvür eləyin ki, Qarabağda
cəmiyyət olmasa, orada adət nələr yaşatmasa, biz orada hansı turizmin inkişafına danışa bilərik? Deməli, turizmin inkişafı üçündür. Əgər mən turist olaraq bir dəfə Qarabağa gəldim, orada mən istilik, mən orada əhalini görmədimsə, mən ikinci dəfə ora gələ bilməyəcəm. Gəlməyəcəm, əlbəttə gəlməyəcəm. Və təsəvvürləyin ki, Bakıda karantini və turist gəlibdir, heç kim yoxdur. O turist üçün ikinci dəfə gəlmək Bakıya maraqlı olar, xeyir. Həmçinin də Qarabağ məsələsində. Deməli, əslində, apponent vurğuladı ki, cəmiyyət, dövlət bu cəmiyyət üçün həyata keçirir bu tədbirlər silsiləsini. Deməli, rifahı yaxşılaşdırır. Kim rifahı yaxşılaşdırır? Cəmiyyət rifahı yaxşılaşdırır axı. Deməli, burada biz, əgər biz bugün burada qayıdışdan söhbət edə bilirsə, bu, deməli, maddi və mənəvi yardımları oldu axı cəmiyyətin dövlətə. İlham Bəliyev də çıxışlarına vurğuladı ki, biz bugün qələbəmiz kimin nəticəsində oldu? Son dövrdə yetkin gənclərin səy nəticəsində oldu. Və digər bir məsələ, Qarabağa qayıdışda da cəmiyyətin rolu danılmazdır. Və İlham Bəliyev özü çıxışlarında bildirir ki, bizə qayıdışda da könüllülər lazımdır. Biz deməli, ora qayıtmaq üçün cəmiyyət hədsiz, yəni əsas rol oynayır. Dövlət orada bəlli. Deməli, bunu diqqətinizə, yəni bunu fütlətinizə çatdırmaq istəyirəm mövqeyimizi, vəkillərimiz. Deməli, bəli, razıyam. Dövlət orada infrastruktur, yollar çəkir, hava limanları çəkir. Biz burada Qarabağın bərpasına danışa bilərik. Bəli, deyə bilərik ki, dövlət Qarabağın bərpasını təmin edir. Böyük qayçıdan danışa bilərik. Xeyr. Böyük qayçıdan nə vaxt danışa bilərik? Deməli, cəmiyyət ora qayıdandan sonra, orada həyat verəndən sonra biz deyə bilərik ki, bəli, böyük qayıdış bərpa olundu. Böyük artıq Qarabağ böyük qayçıdan danışa bilərik. Və bunun kimi həyata keçirdi. Əlbəttə ki, cəmiyyət keçirdi. Digər bir təqzib eləmək istəyirəm, kör təbiilikdən danışdı. Biz bilirik ki, Azərbaycan xalqı 10 minlik bir xalqdır. Biz 10 minlik bir xalqı cəmiyyət adlandırırıq. Amma biz 100 nəfəri, 30 nəfəri, 50 nəfəri cəmiyyət adlandıra bilməri yaxud. Bu özü çox absurd bir fikirdir axı. Azərbaycan xalqı həmişə birlik yolu və öz intellekti ilə, savadı ilə həmişə öndə gedir və biz bu qələbəni biz gənclərin sayəsində, xalqın nəticəsində qazanmışıq. Tək dövlət bunun üstəsindən gələ bilməzdi. Və apelin komandan bina düşməkdən danışır. Məncə Azərbaycan xalqının belə bir istəyi yoxdur ki, gəsinlər ora miniyə düşsünlər. Və bu, biz hər insanın psixologiyası fərqli ola bilər, hər insanın başqa bir durumda ola bilər. Amma cəmiyyət güclü psixologiya sahib insanların toplumudur axı. Cəmiyyət özü çox böyük strukturaya malikdir axı. Biz tarix boyu baxsaq, bu çevrilişlər, İsyanlar hamısı cəmiyyətin səyi əsasında olan baş vermişdir. Çünki dövlət tayfəsi cəmiyyətin əgər istəkləri olmasa, bəli, dövlət maliyyə ilə orada şərait yarada bilər. Amma maliyyə ilə heç vaxt bir sevgini, istəyi, heç kimin qəlbini yarada bilmərik. Və biz vurguladığımız kimi dövlət cəmiyyətin əsas ora istəyidir, sevgisidir, vətən sevgisi heç vaxt planlanıla bilinən bir şey deyil. Və biz bu biz bəy, bəli, biz xalq olaraq biz gənclər biz hamımız böyük qayışı təşkil eləyəcəyik. Amma necə təşkil eləyəcəyik? Cəmiyyət olaraq təşkil edəcək və burada maliyyədən söhbət edə bilməz. Bəli, dövlətin rolu var. Bəli, bununla biz razıyıq. Dövlət bərpanı həyata keçirir. Amma biz böyük qayıdışdan danışırıqsa, bunu tamamilə cəmiyyətin rolu burada böyük rol oynayır ki, Azərbaycan xalqı tarix boyu tarixlər yazıb və oyun analizinə keçsək, keçəndə isə əslində Apanin komanda özü də xəbərsiz olaraq hər dəfə cəmiyyətin üstünlüyünü vurğuladı ki, cəmiyyətin rifahını yaxşılaşdırır, cəmiyyətin istəkləri əsasında tədbirlər səsiyyətə keçirir. Deməli, burada dövlət kimi əsas rol götürdü. Cəmiyyətin istəkləri. Deməli, Qarabağa qayışda da əsas rol cəmiyyətində axı. Biz çatıq suallar randında da sual verdik Apanində və Apanin dedik ki, bəli, bu tədbirlər səsiyyəti biz cəmiyyətin istəkləri əsasında həyata keçirir. Və cəmiyyətin əgər öz istəkləri ora qayıtmaq əzmi olmasa, bu həyata keçirə bilməzdir. Sonda isə Ulu Öndər Heydər Əliyevin çox yaxşı sözü var. Deyir, xalqın inamı, qələbə inamı və birliyi bizi qələbəyə aparır. Həqiqətən biz bunu gördük. Xalqın inamı biz qələbəni qazandıq və xalqın birliyi nəticəsində biz Qarabağa qayıdışı, biz xalq olaraq həyata keçirəcəyik. Və diqqətiniz üçün təşəkkür edirəm, əziz APN komanda və hörmətli hakimlər. Qarşınıza çıxış edirdi Qarabağ komandasının ikinci səfəri Qasım və Nurayni. İlk öncə onu deyim ki, doğrudan da çox-çox yaxşı oyunuydu. Düşünürəm ki, bu oyundan çıxan iki komanda da qalib sayılır, çünki oyun doğrudan yaxşıydı. Nəzərinizə çatdırım ki, bu mərhələdən sonra bizim yarı final və final mərhələmizdir. Ümid edirəm ki, içinizdən ən çox layiq olanı qazanır. Oyunun nəticəsi həftə içi açıqlanacaq. Böyük ehtimalla səhifəmizdə də açıqlanacaq, sizə də açıqlanacaq. Ümid edirəm, uğurlu olar. Və oyunun nəticəsindən asılı olmayaraq, hər iki komandanı da biz bağlanış final mərasiminə dəvət edirik. Çünki burada natiqlərimiz də olmuşdu bizim. Mən yadıma gəlir ki, hər iki komandada da natiqlərimiz var idi.
Belə uğurlar, çox sağ olun, görüşərik. Çox sağ olun Aytən xanım. Çox sağ olun Aytən xanım. Sağ olun. Sağ olun. Sağ olun.